karnımın kaşengi, karnımın çelengi. Bir baksan olsun fikrimin sureti, kalbimin niyeti, aklımın hikmeti. Ne soymuş etibarın yar, ne dökmüş etibarın yar, deme yokmuş etibarın yar, deme yokmuş yokmuş senin etibarın yar. Bir nurlu güneştin sönmüşsen, el çatmaz hayala dönmüşsen. Günahkar gezmeyek dünyada, elveda deyirem elveda. Ecazkar bir səsi dinlədik, bu səsin şahidi olduq. Və bəlli oldu, bugün biz verilişimizi, yəni sarıq köşəmizi Respublikanın xalq artisti, yaxınlarda dünyasını dəyişmiş, amma ömrünün 50 ili Azərbaycan musiqi salnaməsinə adını qızıl hərflərlə yazmış Yalçın Rızazadəyə həsr eləyirik. Böyük sənətkar, əvəz olunmaz insan. Elə həm də əvəz olunmaz səs. Filmlərdə yaşayacaq səsi, qızıl fondda yaşayacaq. Yəni, gedən cism oldu, yaşayan səs olacaq. Bugün Yalçın Rızazadəni xatırlayırıq və əlbəttə ki, onun yaxınları, dostları, onun haqqında araşdırma yazıları olan jurnalist dostumuz verilişimizin bu saatindən, bu anından Yalçın Rızazadənin ruhu elə bizimlədir. Əziz qonaqlarım, xoş gəlmişsiniz. Bir-bir təqdim eləyəcəm. Mətin Rızazadə, Yalçın Rızazadənin varisi, övladı. Xoş gəlmişsiniz, Mətin. Xoş gördük. Təşəkkür. Və həm dost, həm də 20 ildən yaxın, 20 ilə qədər təxminən bir vaxtda yaradıcılıq yolları birləşən İqbal Ağayev, bəstəkar İqbal Ağayev. İqbal bəy, xoş gəlmişsiniz, xoş gördük. Zaur Əmiraslanov, Respublikanın əməkdar artisti. Zaur, əzizim, xoş gəlmişsiniz. Çox sağ olun, dəyərli insan haqqında verilişə dəvət etdiyiniz üçün çox sağ olun, təşəkkür edirəm. Layiqsiniz, təşəkkür edirəm dəvətimizi qəbul etdiyiniz üçün. Və mənim əziz dostum, eləcə də bir çox məşhurlar, karifey sənətkarlar, eləcə də Yalçın Rızazadənin imzası o karifey sənətkarlar içərisində var, araşdırma yazıları, maraqlı fikirləri, müsahibələri ilə diqqət mərkəzində olan hər zaman İntiqam Valeh oğlu. İntiqam, əzizim, sən də xoş gəlmişsən, xoş gördük səni. Söhbət eləyəcək Yalçın Rızazadədən. Mənə elə gəlir ki, mən Yalçın Rızazadəni filmlərdə dinlədikcə, səsini eşitdikcə belə bir səs yoxdur, belə bir səs olmayıb sanki, belə bir səs ilahidən bir Allahın verdiyi bir, bilmirəm, istedaddımı, Allahın verdiyi bir bəxşeyişdimi zaur. Yəni, çox qeyri-adi bulaq kimi qaynayan, bulaq kimi çağlayan, bal kimi axan bir səsi var idi. Və Yalçın Rızazadənin səhnəyə gəlişi bütün stereotipləri qırdı o zaman. O zaman biz nə görürdük? Fortepiananın qarşısında, rayalın yanında, piyananın önündə həm qadın ifaçılar, həm də kişi ifaçılar qalstukda, ciddi təbii ki geyimdə, əl fortepianada maksimum bir əlini tərpədə bilərdilər. Yalçın Rızazadənin səhnəyə gəlişi bütün o qayda qanunları pozdu, stereotipləri pozdu, geyim fərqli, pencəklər fərqli, kovboy geyimi, şlyapada və tamaşaçı gitarada ifa eləyən fərqli geyim və fərqli bir səs nümayiş etdirən bir gənc gördülər. Mən çox üzr istəyirəm, qısaca bir məqamı deyim, sonra təbii ki, Zeynəb Xanlarovanın qadın sənətçilər arasında sənətçilər arasında elədiyinin
Bəli. Kişi sənətçilər, sənətkarlar arasında Yalçın Rzazadə etdi. Eyni ilə tam Raziyə Mintiqam. Zeynəb Xanlarovanın səhnəyə çıxışı qadınlar arasında olan o dur, məsələn Şövkə xanımı görürdük, əl fortepianoda bir gəlini, o bəlkə də çəkinirdilər, bir, ayrıca bir senzur var idi da. Amma Zeynəb xanım o stereotipləri qırdı, rəqsi ilə filan, Yalçın Rzazadə eləcə. Mən bir əlavə də eləmək istəyərdim. O vaxtlar hətta barmağı üzüyü taxmağa da icazə vermirlər efirlərə. Yalçın mənim hər zaman üzüyünlə Seplə, qalın sepi var idi. Seplə boğazında. Yaxşı, necə buraxırdılar efirə? Axı, o vaxtı ciddi bir nəzarət var idi. Və bir, yəni, əslində qalsın, hər efirə də buraxmırdılar. Yalçın müəllimi dəfələr efirlərdən siliblər, konsertlərdən siliblər. Yəni, çox olubdu. İqbal müəllim məndən daha yaxşı bilər. Yəni, icazə vermirdilər o zaman efirlərə belə çıxmağa. Efirlər deyəndə ki, bir efir var idi və o da çox çətinliklə də, nə qədər ciddi nəzarətdən sonra. Amma Yalçın müəllim yanında bir pencək geyinirdi. O vaxt pencəyi qolunu yuxarıya qatlamaq belə yox idi da, biz görməmişdik. Amma Yalçın müəllim qalstukda pencəyin qolu... Bunun başqa bir səbəbi var idi. Sovet hökuməti, qərb yönümlü, Yalçın müəllimin geyim tərzi filan qərb yönümlüyü daxı. Biz də bilirik ki, bunun siyasi səbəblər aydın məsələdir. İcazə verir. O baxımdan o bir növ efirdən təbliğ sayılırdı. Bəs yaxşı, necə aşdı o divarı? O hasarı necə aşdı? Bunun da özünə məxsus bir tarixçəsi var. Həmişə bu sualı verirdim ona ki, axı deyirdi məni yazırdılar. Artıq konsert bəlli olurdu. Əvvəlcədən deyirdilər ki, bu geyimdə, bu filanda artıq hər şey gedəndə deyir, mən deyir, öz geyimlərimi geyirdim, üzüyümü taxırdım, gəlirdim. Bilirdim ki, məni ən azı 3 ay növbəti efirə buraxmayacaq. İqbal bəy, dostluq eləmişsiniz. Mən qısa və istəyirəm ki, bu günləri biz efirimizdə Yalçın Rzazadənin həm də şəxsi keyfiyyətlərini qabardıq. Sənətkar kimi Yalçın Rzazadə çox böyük sənətkardır. Və Azərbaycan tamaşaçısına, Azərbaycan dinləyicisinə zaten Yalçın Rzazadə imzası adı çox şeydir. Amma şəxsi keyfiyyətləri barədə Yalçın Rzazadənin çox az danışılıb. Məsələn, bir ata kimi, bir oğul kimi, bir dost kimi, yəni necə bir insan idi? Bugün gəlin o istiqaməti götürək və Yalçın Rzazadəni tamaşaçıya o pəncərədən tanıdaq. İqbal bəy, bax, deyirsiniz ki, fərqli geyim. Haradan götürürdü? Axı, o vaxtı bir dəmir pərdə var idi da. O vaxtı biz internet yox, xaricə çıxış yox. Haradan götürdü? O zövq haradan formalaşmışdı Yalçında? Mən bildiyim qədər anasından keçib bu zövq. Mətin də bunu təsdiq eləyəcək. Yəni ki, bu dəqiq bir, bu genlə gedən bir şeydir. Tərbiyyə ilə alınmır. Gendə olmalıdır. Öz anasından, doğma anasından bu keçib. Ancaq... Nə peşənin sahibi idi anası, Mətin? Anası... Nənəniz. Bəli, nənəmiz. Məsələn, bir şey vurğulayım. Nədən bu zövq gəlibdir icazənizlə? Rəhməti Yalçın müəllim. Hər zaman danışırdık, hər bayramda, yeni ildən sonra balaca boxça elirdi və yeni paltalar hazırlayırdı mənənəm papa üçün. Qoyurdu onu yastığının altına. O səhər yuxudan oyananda, hər bayramdan sonra... Hər zaman yastığının altına baxırdı, gözlürdü orada ki, yeni paltar olacaq, yeni əynbaşla bayramı qarşılayacaq. Və geyimləri, səhnə geyimlərini Yalçın müəllim o vaxtlar qastrollərdə çox olurdu. O qastroldan qazandığı pulun hamısını son qəpiyinə kimi əynbaşına xərcləyirdi. Onun üçün də buraya artıq Azərbaycana gələndə bu geyimlərdən heç kim də yox idi. İrad bildirirdilərmi atanıza? Əlbəttə. Məsələn, kim? Dost tanışlarından, Yalçın bu nə geyimdir geyinirsən? Yox, dost tanışlarına bildirmir mi? Məsələn, yaşın, bir yaşın başın var, bu qırmızı pəncək nədir geyinirsən, bu qırmızı köynək nədir geyinirsən? Olurdu mu belə iradlar? Rövşana xanım, qətiyyən bu olmurdu. O, hətta üçüncü Xriptov adlanan, ikinci Xriptovu da yaşayırdı. Yox, bu ikinci Xriptov, buradan yaxın bir küçədir. Orada da bilirsiniz ki, o dövrdə 60-cı illər, 70-ci illər o paltarla, o geyimlə oranı keçmək çox çətin məsələdir. Bilirsiniz, o təqribən təbəqəni bilirsiniz. O məkanın özünün öz qanunları var, yazılmamış qanunları. Amma mənə həmişə deyirdi ki, qismət belə gətirmişdi ki, mən də üçüncü Xriptovu da böyüyürdüm. Düzdür, yaş fərqimiz var, ancaq biz bunu bilirik. O mənə deyirdi ki, mən o papağı geyəndə, o pencəyilə orada keçəndə kimsə nəsə demək istəyirdi. Hər məhlənin də özünün o vəziyyətinə baxanlar vardı. Onlar deyirdilər ki, Yalçın da ona söz demək olmaz. Yəni ki, o öz avtoritetin, öz nüfuzunu elə saxlamışdı gənc yaşından. O məhlədən rahat o paltarla keçirdi. Heç kim də bir söz demirdi ona. Aha. Demək, Dədə Qorqud filmindən indi Mətin ifa eləyəcək, incə boylu.
Bu mahnı mən çoxları sonradan Zaur ifa elədilər də. Amma istər istəməz o mahnı radioda səsləndə, efirdə səslənəndə mən özümdən asılı deyil. Həmin ifaçı unuduram beynimdə Yalçın Rzazadəni. Bəlkə sizdə də belə bir şey olur. Allah rəhmət eləsin böyük sənətkarımıza. Yeganə ifaçıdır ki, mən vokal nöqtəyi nəzərindən deyirəm ki, o parodiya eləmək mümkün deyil. Mümkün deyil, eləmi? Yəni ki, çox böyük sənətkarlar parodiya da eləyirlər, özlərini onlara yoxşadılar. Amma Yalçın müəllim o Dədə Qorqudu doğrudan elə gözəl oxuyub ki, yəni o ikinci dəfə kim oxusa artıq məncə lazım deyil. O qədər. Qarib bəyin sözünə qövbət, rəhmətli aktorumuz olubdu Elçin bəy. Bəli. Planet Pariniz Bakıda çıxış eləyibdi. Verilişlərin birində mən papayla verilişdən çıxanda görüm kimsə papanı arxadan qucaqladı. Papa çönük Elçin bəy. Deyir, ay Yalçın bəy, deyir, biz o qədər parodiya eləyirik. Hey, istəyirəm bizi parodiya eləyirik. Sizin səhsə eləyirik, mümkün deyil. Hey, istəyirəm parodiya eləyirik, alınmır, deyir. Niyə yiyə bilərəm, deyir, valla mən bilmirəm. Əvəz olunmaz deyirsiniz, hə? O doğrudan layiqdir. Bax, o doğrudan, yəni onu parodiya eləmək mümkün deyil. Mətin, alaq mı ifa səndən? Elə o mahnını ifa elə bizim üçün. Buyur. Evim taxtı sevgilim, başım baxdı, evim taxtı sevgilim. Evdən çıxıb yeyirəndə sərbi boynu. Madam isə boylu görünən inki belim, topuğunda sarmaşanda qara saçlım. Topuğunda sarmaşanda qara saçlar. Qoşamadan sığmayan dara qızlı. Qoşamadan qardanmış tək al yanaqlı, qar üstündə qardanmış tək al yanaqlı. Evdən çıxıb yeyirəndə sərbi boynu. Madam isə boylu görünən inki belim, topuğunda sarmaşanda qara saçlı. Topuğunda sarmaşanda qara saçlı. Evim taxtı sevgilim, başım baxdı, evim taxtı sevgilim. Evdən çıxıb yeyirəndə sərbi boynu. Madam isə boylu görünən inki belim, topuğunda sarmaşanda qara saçlım. Topuğunda sarmaşanda qara saçlar.
sarmaşan da kara saçlı. Topuğunda sarmaşan da kara saçlı. Sevgili, güzeli, adaklı. Mətin, teşekkür ederim. Çox minnətdaram. Bir məqama toxunacağım. Bax, bugün rejissorlar çalışırlar ki, açıq saçıq səhnələr çəkib, nə isə nümayiş etdirib, reyting yığsınlar. Varırlar da açıq saçıqlığa. Üzr istəyirəm. Bəzən qurşaqdan aşağı zarafatlar, bayağı yanaşmalar tamaşaçını cəlb etməyə köklənir. Amma siz təsəvvür edin ki, bu 3 dəqiqəlik mahnıda, mən elə Yalçın Rzazadənin ifasını nəzərdə tuturam, 3 dəqiqəlik mahnıda və Anarın senarisi əsasında yazılmış Dədə Qorqud filmində bu hissə ki, Beyrək atın belində sevgilisinin yanına belə dikdə gedir və bu mahnını ifa eləyə. Və nə boyda sevgi var intiqam burada, hə? Nə boyda sevgi və həm ehtiyac yox deyə burada hər şeyi açılpağlı ilə göstərəsən. Artıq o qadının qadını vəsf eləyir. Daha estetik şəkildə və sənin gözünün qarşısında artıq elə pərdə arxası da görünür, ha? İntiqam, pərdə arxası da bəllidir. Artıq insan şüurunda ehtiyac yoxdur onu çılpaqlığı da tamaşaçıya göstərəsən. Bütün ifada və görüntüdə artıq hər şey var. Sevgi də var. Amma Mətinin ifası ilə yox, ha? Yalçın müəllimin öz ifası. Mən heç nə demə, Mətin özünüz bilərsiniz. Mən qarışmıram. Yalçın müəllimin öz ifasında o dedikləriniz. Aydındır ki, Mətin Yalçın canlanır. Təbii ki, amma mən bir məqamı deyim. Yəni, mən bir tamaşası kimi, hələ jurnalistikanı filan qoyuram kənara, mən istəməzdim, məsələn, nəinki mətin, heç bir müğənni bu mahnını ifa eləsin, bu əsəri. Niyə? Ona görə ki, elə şeylər var, onlar toxunulmazdı. Bəs necə yaşasın mahnı? Yox, necə yaşasını mən sizə deyim. Məsələn, ananın laylası, remix, nə bilim, nə, təzə, nəsə, belə bir şeylər edirlər, eləmirlər. Bu əsərlər də musiqinin elə bil, belə deyək də, o ana laylası kimi bir şeylərdir. Bunları təzən aranjman eləmək, oxumağa ehtiyac yoxdur. Üzr istəyirəm, bu təzən aranjman olunmayıbdır, bu Yalçın müəllim aranjmanıdır. Burada rock şeyləri, elementləri var. Bu Yalçın müəllim aranjmanıdır və bu ilk dəfə Yalçın müəllim bu aranjmanda oxuyub və mən bu aranjmanı Yalçın müəllimdən alıb oxumuşam. Bildim, mən demirəm, başa düşürəm. Biz necədə, bu mahnı 70-ci illərdə oxunulubdur. Yəni, artıq 2021-ci ildir də, yəni, bugünkü gündə durub 70-ci ilin aranjmanını oxumaq nə qədər düzgün olar sizcə? Haqlısınız, amma bir məsələ var. Əgər 2085-ci ildə belə siz bu mahnını oxusanız, siz yox, istənilən bir sənətçi, yenə Yalçın Rzazadə yada düşəcəksə, sənətçi özünün vaxtına hayfı gəlməlidir ki... Hayf söhbət deyil, il-ildən müğənninin səsi dəyişilir, Rövşən ağam, siz bunu... Gözəl bilər, müğənin səsi dəyişilir, onun ifa manyarası da dəyişilir. Yəni, o effekt var, effekt deyirlər. O effekt, 70-ci il o keyfiyyət, büyükü gün səslənməyəcək. Kim oxusa bu mahnını Yalçın Rzazadə yaddan çıxar? Yox, mümkün deyil. Onu biz dedik əvvəldə. Biz əvvəldə dedik, razıyam intiqamda. Bu mahnıya Yalçın Rzazadə elə möhür vurub ki, istəyir bundan sonra Michael Jackson qəbirdən dirilər oxuya, mümkün deyil. Bu mahnı deyil, Yalçın müəllim hər mahnısı. Hər mahnısı, bu aydın məsələdir. Xüsusən budur, Bakı sabahın xeyirdir, amma bu ümumiyyətlə... Mən də razıyam, yəni yəqin Zaur da razılaşar ki, Bakı sabahın xeyiri Yalçın Rzazadə qədər mümkün deyil də. 40 ildir bütün bu mahnı ilə belə deyil. İntiqam müəllim bu əsərə o qədər bəyək həssas yanaşdı ki, tarixi əsər kimi. Amma Mətin qardaşımız... O nəfəsi verdi, havanı verdi. Mənələ, tiklərim də biz... Mən razıyam. Ancaq onu mətin verə bilərdi o havanı. Tək Yalçın Rzazadə yox. Məsələn, İlhamə Quliyevanın, mən həmişə deyirəm, onun elə mahnıları var ki, onu kim oxuzur, oxusun. Xüsusən Fikrət Əmirovun onun üçün yazdığı mahnılar. Niyə Fikrət Faiq Sücəddinlə, Novruz Aslanla onların o sevgi dolu ifalarını, əzizim, o sevgi haykırır o tandemdən, mahnılardan sözdü gedir, ha? Oradan onu kim oxuyacaq? İntiqama, hay, neynəsən belə, mümkün deyil bir şey alınsın. Təbii ki. Amma indi gənclər də kiməsə baxıb öyrənməlidirlər də, kimdənsə. Təbii ki, Mətinin öz yolu var. Varisidirsə, öz yolu, varisidir, biz ixtiyarımız yoxdur, atası, yəni, artıq atasından o xeyir duanı, halallığı alır. Məşələxan, biz bugünkü gün biz gənclər olaraq, geri tamaşıçıların qabağı keyfiyyətli musiqidə çatdıraq, düzdürmü? Və bugünkü doğrudan çox bir tələbat var o keyfiyyətli musiqi. Onun üçün biz əlatırıq köynə musiqilərə.
çalışırıq onları canlandıraq. Yalçın Rzazadə böyük sənətkar idi. Yalçın mənimlə bağlı şəxsi keyfiyyətlərdən danışırıq. Şəxsi bir məqamı deyim mi? Danışırıq. Baxın, insan nə qədər, belə deyək də, belə insanlar var da, fürsətçil, özü bir balaca tanınan kimi, oğlun, sonra nəvəsin, sonra nəticəsin, özü ilə dartır, efirlərə filana, düzdür. Bəli. Yalçın Rzazadə boyda sənətkarın oğlunu, bugün Azərbaycanın heç olmasa yarısı tanımalıydı da bu adamı, düzdür mü? Amma heç vaxt, ola bilər ata kimi sənət barədə dəstək verər, yol öyrədər, amma mətin də gəlsin də məndən filan, yoxdur. Yoxdur. Amma 3 ifa oxumuş, onun ikisi yararsız olan, biri də hələ dəqiq bilinmir nə olan adamların, oğlanları, qızları özləri ilə kanal-kanal gəzirlər. Baxırsan, zəng eləyir ki, qızım da gəl, deyirəm, qızın nə oxuyur səni? Filan kəsdən mahnı götürüb, özümüzdən də yox, ha, türk mahnılarını müğayənə deyirəm, yazıqdır, o türk oxuyub o mahnını, dünya şöhrətli ulduzu oxuyub, yazıqdır, onu söydürmə də, heç olmazsa gətirib. Sizin sözünüzə qüvvət, mən İncəsənət İnstitutuna hələ daxil olmamışam, məktəbi yenicə bitirmişdim. İlk addımlarımdır səhnədə və mənə çox böyük dəstək Rövşənna xanım olubdur. Yəni, onu çoxu bilir, bilmir, bəli, uşaq idim. Hətta Rövşənna xanım ilk addımlarımda mənə dəstək olanda bilmirdi ki, mən Yalçın mənim oğluyum. Mən bilmirdim, doğrudan mən bilmirdim, mənə də qəribə gəldi. Yalçın mənimdə bilmirdim. Nəcəb, oxşatmadınız heç olmasa? Heç, valla ağlıma gəlmədi. Çünki Yalçın mənimdə o qədər gözəl münasibətlərimiz vardı, mənim də xatirələrimdə var, onu danışacağam. Yəni, illər uzun efirimdə fəxri qonaqlarımdan biri ol və indiyə qədər olmayıb ki, yəni, Allah rəhmət eləsin dünyasında, bir dəfə zəyin vursun ki, Rövşənə, oğlum bir dəfə çarxda efirədə qəşən bir oyuna verir. Heç vaxt. Medicare klinikası. Medicare klinikasının kardiologiya şöbəsində tibbin ən son nailiyyətlərindən istifadə olunur. Şöbədə ürək-damar xəstəliklərinin diaqnostikası üçün ən yüksək dəqiqliyə malik VIT-7 cihazından istifadə etməklə rəngli Doppler, exokardiologiya müayinəsi aparılır. Eləcə də Medicare klinikasında kompüterli elektrokardiografiya, Holter, eko və digər müayinə metodları da var. 25 illik təcrübəyə malik olan tanınmış həkim, kardiolog Elman Mürsəlov sizin bütün kardioloji problemlərinizin həllində yardımcı olmağa hazırdır. Şöbənin həkimləri tərəfindən miokard infarktı, stenokardiya, arteriyal hipertoniya üzrə çatışmazlıq, aritmiya və digər xəstəliklərin müayinə və müalicəsi aparılır. Özünüzün və yaxınlarınızın sağlamlığını Medicare klinikasına etibar eləyin. Ünvan Sabunçu qəsəbəsi, Əsildar Məmədəliyev küçəsi 5, telefon 012-450-32-91, 055-215-97-44. Digər bir sponsorumuz bizim ev mebel şəhəri. Bakı Sumqayıt şosesinin 7-ci kilometrində Riyad Ticarət Mərkəzində yerləşən bizim ev mebel şəhəri nəinki Azərbaycanda, Qafqazda ən böyük mebel kompleksidir. Bizim ev mebel şəhəri 100-dən çox bret mağazasını özündə birləşdirən çeşit çoxluğuna görə bənzərsiz ticarət məkanıdır. Bizim ev mebel şəhərində yumşaq, yemək, yataq, gənc, mətbəx, ofis mebelləri satılmaqdadır. Alıcılara xidmət göstərən mağazalarda avantqard klassik modern üslubda ən son dəbli mebellər təklif olunur. Hər birinizin büdcəsinə və zövqünə uyğun olan mebel dəstlərini bu məkanda əldə eləyə bilərsiniz. Bizim ev mebel şəhərinə tələsin. Ünvan Bakı Sumqayıt şosesi 7-ci kilometr Riyad Ticarət Mərkəzi. Telefon Ulduz 51-15. Bizim ev mebel mərkəzinin və Medicare klinikasının sponsorluğu ilə olduğu kimi Rövşanə ilə davam edir.
çok sağ ol əzizim. Zaur Əmir Əslanov, Respublikanın əməkdar artisti. Bax, indi axşamdır, axşam çağıdır, saat 7-yə qalıb. Amma bu ifa elə bir ifadır ki, elə bir bəstədir ki, insanda istər-istəməz intiqam elə təsirat oyanır ki, elə səhər açılır. Günün istənilən saatında aktualdır. İstənilən saatında aktualdır. Təşəkkür edirəm Zaur, çox gözəl bizi o illərə qaytardın. Bunu bu Flora xanım, bu mahnını Flora xanım da çox gözəl ifa eləyib. Təşəkkür edirəm. Gəlin sujetə keçməzdən öncə bizim bir müxbirimiz sujet hazırlayıb intiqamla bir balaca söhbət edir. İntiqam son dönəmlərində Yalçın Rzazadənin səninlə danışığı olmuşdu. Bəli, və mən burdan tamaşaçılara elan edirəm, birazdan Yalçın Rzazadənin səs yazısı heç bir yerdə getməyib. Şey. O yalnız intiqamda vardı və intiqam təşəkkür edirəm. Təbii ki biz onun hamısını verə bilməzdik, kəsdik bəzi hissələrini. İlk son səs yazısı idi ki jurnalistlə. Onu hətta Mətin özü belə eşitməyib yani. Mətin özü də eşitməyib. Şimdi şok səs yazısıdır. Biz təbii ki bəzi yerlərinə qulaq asdıq mənə çox pis təsir elədi və mən onun hamısını efirə verə bilməzdim təbii ki. Çünki o böyüklükdə bir sənətkarın giləyi, güzarı mənim doğrudan bütün varlığımı silkələdi intiqam. Mən sənə təşəkkür edirəm o səs yazısına görə. Bəzi hissəl, bəlkə dinləyək sonra, bilmirəm. Tamam, dinləyək məncə sonra. Dinləyək bəlkə, amma yenə deyirəm, biz necə deyim, kəsib, doğruyub belə deyək o səs yazısını efirə veririk. Xahiş edirəm bizim prodüserdən versin efirə dinləyək. Hamı üçün ilk dəfə olacaq. Çünki yalnız intiqamla o yazışmasıdır. Buyurun. Bilirsiniz, mənim bir neçə bu yaxında mənlə oxuyan küçədə gedəndə yıxıldı, öldü. Mən də deyə gəlir ki... Buyurun, buyurun. Yəqin ki, bir gün siz xəbər çədəcək yalçın yol gedəndə Allah eləməsin, Allah sizə ömür versin, Yalçın müəllim. İndi qanma, bizim həyatımın bütün gəzdiyimi dərdindir. Gidib oturuyordum bu çocuk. Mən başdan əmrəsəsdəyəm. Mənim işləmirdi. Mən şəhət eləmirəm, məni şəxsiyyət kimi tanıyırlar, hamısı. Amma Türk oğlu Türk mənə elədiyinin yüzdə birini burada mənə eləmirlər. Dinlədik və Yalçın müəllimin kövrəlməsi, giley güzarı, intiqam. Yəni, təbii ki, bu səs yazısıdır, telefondan köçülmüş səs yazısıdır, amma bəlli oldu artıq bizə də tamaşaçıya da. Mənə çox təsir elədi. Nə üzərində alınmışdı sizin? Yəni, müsahibə mi almaq istəyirdin? Nə üçün zəng vurmuşdun? Təxminən, bu son dönəmdə bilirik də, yəni səhhəti qaydasında deyildi. Bəli. Və mən də mütəmadi olaraq 10 gündən bir belə deyək, əlaqə saxlayırdım, nə var, nə vəziyyət necədir filandı. O söhbətlərimizin birində sağollaşandan sonra özü yığdı məni ki, mən neçə vaxtı hər dəfə deyirəm, yaxşıyam, pis deyiləm, babatam filanam, amma artıq dolmuşam ki, danışmaq istəyirəm. Və məni orada səs yazısında sizə göndərdiyimdə deyir, məni insanlar bir şəxsiyyət kimi tanıyırlar. Mən şəxsiyyətəm və giləylənməmişəm, nə efirdə, nə həyatda. Amma artıq bıçağın sümüyə dirəndiyi yer. Niyə ağladı, niyə kövrəldi? O baxımdan ki, onun burada o lazımsız adamlara yüz minlər, milyonlar pul buraxan o bizim iş adamlarımız var. Onların biri çıxıb o meydana, ortalığa, onun müəyyən nələrisə, yəni xərcləri üzərinə götürməli idi. Mənşəyi, kökü bəlli olmayan adamlara nələr ki xərclənir, bunu bilirik. Bəllidir də nə səbəbə? Və bax, o adamlar yox. Və təbii ki, ona görə də son dönəmlərdə ümumiyyətlə belə deyək də, yəni haqqını almadığını, layiq olduğunu almadığını və hələ bir məqamda var, onun haqqında deyirmişlər ki, dövlətdən 3-4 ev alıb, dinləmişsiniz. Halbuki, yəni belə bir şey olmayıb. Yəni, amma dövlət məsələdə, ev vermişdir Yalçın Zazadə, yox mətin? Güya kirayələrə verib, evləri neyniyib. Yəni, buna lazımı qurumlar. İstəyirsiniz, amma mən çox istəyərdim bu fikrim. Yox, dövlət ev vermişdi mi Yalçın? Yox, bu fikrim, mən orada səs yazısında onu təsdiqləmir. Herhalde Mətin bilər. Yox, təsdiqləmir. 3-4 evi, yox, 3-4 ev alıb, kirayə verib məsələsi var. Orada deyilib ki, 3-4 ev verilib Yalçınlam, ya satıbdır, ya kirayə veribdir, belə bir şeydir. Yəni, məsələ odur. Onu deyirdi ki, məni yandıran odur ki, mənim haqqımda belə bir fikir formalaşdırırlar ki, mən güya hər şeyi almışam artıqlaması ilə, yenə də gözüm doymur. Amma mən, yəni deyir, vaxtında gedib bir butkada, yəni bir balaca bir köşkdə
ticarətlə məşğul olsaydım, bundan daha çox şeylər qazanardım. Yəni, bütün həyatımı 50 il nə deməkdir? Yəni, bir adam 20 il çilingər işləyir, hər bir şərait olur. Nə bilim, gedir yayda filan ölkədə dincəlir, qışda filan ölkədə dincəlir. Amma bu adam 50 il, özlə mən bildiyim qədərindən toylara gedibsə də barmaq sayı qədər nadir hallarda toylara gedərdi. Gedib mi toya, Mətin? Mən Yalçırzadəni toya getdiyini işitməmişəm. Yəni, çox az hallarda. O başqa məsələdə. Yəni, toy müğəndisi olmuyor da yəni. Toy müğəndisi olmuyor Yalçırzadə. Yəni, məsələn, hətta məsələn 70-ci illərdə... Peki, onun ifaçılığı da toya uyğun deyil axı. Bəli, amma yox, məsələn, niyə bizim estrada ifaçılarımız filan var ki, 70-ci illərdə Hüseyin Ağa Hadiyev, Akif İslamzadə... Toy mahnıları okuyub gedirlərdə, amma bu adam yəni heç vaxt, belə deyək də, yəni məclislərə, yəni sırf təqvim olsun, kalendarında qeyd eləsin, ayın 15-i toydayan belə bir şey olmayıb. Yəni, o baxımdan deyir, yəni mən həyatımı həsr eləmişəm bu işlərə, bu qədər, nə bilim. Amma eyni zamanda pedagoguydu axı, o Mədəniyyət İncəsənət Universitetinin professoruydu. Kafedra müdürüydü. Kafedra müdürüydü filan idi. Yəni, onun indiyə qədər çalışdığı yerlərin hərəsi, mən o yerləri də qınıyıram. Mənə çox pis gəldi onunla kövrəlməyi, ağlamağa. Mən şəxsən Yalçın Azazadəni kövrəlmiş vəziyyətdə heç kim görmürüm. Mən onu kövrəlmiş vəziyyətdə görmək mənim üçün çox dəhşət bir hissdir. Yalçın mənim çox möhkəm adamıydı. Çox elə bilir ki, o daşlı divardı. Çünki öz ürəyini heç kim açmazdı və yeganə insan bəlkə də kimin qabağında ürəyini açıb bütün problemlərini, ürəyini toplandı danışan insan İqbal müəllim idi. İqbal müəllim, söz sizdədir. Bəlkə heç kimi açmadığı, heç kimi demədiyi bir şeylər var. Biz bugün yenə deyirəm, Yalçın Rzazadə sənətindən daha çox şəxsiyyətindən danışırıq. Yalçın Rzazadə şəxsiyyətidir. Mən ona heç vaxt heç kimsəyə əylən, heç kimsədən nəyisə xaiş eləyən, görün nə həddə çatıb, hansı həddə çatıb ki, o intiqamla telefon danışığında kövrəlmiş bir vəziyyətdə... Sağollaşandan sonra özü yığmışdı, inanın ki. O vəziyyətdə adam dilə gəlib. Mən onu heç vaxt elə görməmişəm. Bəlkə hansısa bir etirafı olub. Gəlin, biz sizin quru şablon Onun sözlərdən qaçaq, İqbal müəllim. Çox istəyirəm ki, onun şəxsi keyfiyyəti, dost və qardaş kimi sizlə gəlib... Biz tez-tez dərdləşirdik. Demək olar ki, mən axırıncı gününə kimi zəng eləyirdim. Çətin də olsa o mənə cavab verirdi. Amma heç vaxt yenə də son sözümüz olurdu ki, biraz möhkəm deyən. O da həmişə deyirdi ki, özümü yığışdıracam, İqbal narahat olma. Ölümdən qorxurdumu? Bilirsiniz necədir? Biz son günə kimi biz ona demədik ki, sən... Nə xəstəsisən və nə olub sənə? Yəni, bu vacib bir məqam idi. Oğlanları da onda belə bir fikir yaratdı ki, bu sağlam bir şeydir. Yəni, sabahda, bir gündə artıq durursan, müəyyən malicələr alırsan. Nə qədər yatdı xəstə? Yatdı, il yarımdan çox, yəni malicələr aldı. Türkiyədə çox ağır vəziyyətim o qalxdı. Nə idi xəstəliyi, əsas diagnoz? Mədəsində problem var idi, bəli. Onkoloji idi mi, yoxsa? Mən biraz umidsin uzaq olduğumu görə bəlli, başım çıxmır. İl yarım orada ağır vəziyyət oldu. 6 gün komada qaldı və o vəziyyətdən o baş çıxartdı. Yəni, özünə gəldi, Bakıya qayıtdı. Ümumiyyətlə, sağlam adam olub da, cavanlıqdan. Çox sağlam. Cavanla məşğul olub. İdmançı idi, ayıq sağ olun. Xəstəli bilməyən insan idi bu. Soyuq dəyəmə nədir bu? Minus 20 dərəcədə o dondurma yeyə çölə çıxa bilən insan idi və heç bir xəstəli onu götürmürdü. Nə soyuq dəyəmə, nə bu. O 5 damarojuna yiyib, zəbsə girib, zəbs eləyən oxuyan insanı idi. Biz həmişə onu soruşurduk, deyirdim, sən necə bunu eləyirsən, səsivi qorumursan, bəzi müğənilər çayı alır, ilıq suyu alır, studiya girir, yazır, çıxır. Deyirdi, heç vaxt məndə elə şey olmayıb, belə bir də görürsünüz, soyuq nəsə içdi, mən son dəfə mənim oğlumun toyundaydıq bir yerdə, gəldi, sağ olsun o çətin vəziyyətdə, ağır vəziyyətdə iştirak elə, bir də gördüm, durur. Deyirəm, Yalçın müəllim, mən səni Dost kimi çağırmışam da, dedi, yox, elə şey olar. Getdi, indi bayaq ki, problem çıxdı ortalığa, oxuyur. Özdə fonoqram verilib, bu birbaşa oxudu. Fonoqramdakı səsi boğdu onun səsi. Gəldi, oturdu, hamımız təbrik. Deyirəm, Yalçın müəllim, deyir, bilmirsən, deyir, mənim səsim... Son günlərində vəsiyyəti nə oldu? Mətin sənə vəsiyyət etdi, yəni övladlarını yığdı. Nə var, nə söylədi? Son günlərində ən böyük... Son nəfəsində Yalçın üç oğlu vardı, üç oğlunu qarşısında görmək və rəhmətə gedən günü biz balnitsadaydıq və üçümüz də qarşısındaydıq. Mənim ortancıl qardaşım deyir ki, papa, bax, üç oğlun yanındadır, möhkəm ol. O danışmırdı, artıq bir gün, iki gündə danışa bilmir. Son gücünü, son qüvvəsini yığdı, bizə baxdı, dedi, kako işə istəyir. Ay, ay, ay. Üç oğlunu öz ətrafında görmək. Bəli, son gücünü, biz gözləmirik ki, nəsə deyə bilsin, nəsə ağzından bir söz çıxarda bilsin.
biz ətrafında görüb o sözü işlədi. Son qüvvəsini yığıb o sözü dedi. Amma heç bax bu ölüm anına qədər ayrı-ayrılıqda oğlanları ilə söhbəti, bir öyüd nəsihəti, bir vəsiyyəti. Nəsihət, yəni, bütün valideynlərin elə bir o bir yaşdan sonra övladlara bir xeyir duası mı olur? Bəli, olubdur. Nə idi sözü söhbəti? 3 gün, 4 gün qabaq mənə zəng elədi, gecə saat 12-nin yarısı idi. Dedim, papa, nə olub, nə səhərində problem var? Dedi, yox, yox. Dedi, sən niyə oxumursan, niyə fələmirsən? Dedi, papa, inşallah. Düzələrsən, bir yerdə efirlərə çıxarıq, bir yerdə çıxış eləyərik. Dedi, yox, elə eləmə. Sən sənətvi davam eləmə, çünki son il yarımda heç nə eləmirdim. Nə zəbislərə girdim, nə verişlərə çıxırdım, hər yerdə alt qaz eləyirdim və dedi ki, sən eləmə, sən çıx efirlərə. Və dedi ki, iki namahnım var. Yəni, istəyirdi ki, oxuyasan. Bəli, çox istəyirdi. Deyir ki, tənbəli eləyirsən, bab tənbəli deyir, bir yerdə çıxış eləyir, inşallah düzələcəksin, deyir, yox. Sən atqaz eləmirsən, mahnılarını yazdır, sən efirlərə çıxdır. Bir 10 dəqiqədən sonra məsələn zəngiləyəcəm və Yalçın müəllim 750-dən çox qızıl fondda mahnısı var. Demək olar ki, mən bütün o mahnıları əzbər bilirəm. Və o dedi ki, sən iki mahnı mənə göndərdi. Dedi, bunları dinlə. Mən o mahnıları birinci dəfə eşidirəm. Dedi, sən üslubunda olan mahnılardır, onları dinlə. Aranjıma deyir, papa, aranjıma o çox xoşuna gəlirdi, mənlə bir yerdə aranjımana gedir. Hansı mahnını bax, istəyirdi ki, sən onu ürəkdən istəyirdi ki, məhz bunu mətn ifa eləsin? 11 mahnısı var idi, mən onu zəbs elədim. Oğul toyu idi, 70-ci illərdə ifa eləmişdi. Sözləri Bəxtər Vahabzadə məxsus idi. Musiqisi Oktay Rəcəbova. O vaxtlar Bəxtər Vahabzadənin oğlunun toyuna hazırlamış bu sözləri və papaya bu mahnını, sözləri Mətin, getmişdim. O mahnını burada oxuyacaqsan birazdan. Biraz nəfəsini dər, sən çox kövrəldin. Ata, bir siz, mənim üçün də çətindir. Mən də valideynlərini itirmiş bir insanam. Hər iki valideynimi itirmişəm və mən hər dəfə Allah ölənlərinizə rəhmət eləsin. Və hər dəfə atamla, anamla söz düşəndə çox ağırdır, çox çətindir. Və mən səni anlayıram, çünki bu itki təzə itkidir. Bəlkə zamanla insan dərdə alışır, zamanla öyrəşirsən, alışırsan. Amma belə tezlikdə həm ki ata övladına deyir ki, mahnılar yazdır, oxu, niyə oxumursan, niyə görsənmirsən, niyə görsənmirsən və sən o arxandakı, hətta sən oxumasaydın da, sənin xahişini Yalçın Rzazadə etməsəydi də, sənin arxanda bir dağ var idi, Yalçın Rzazadə imzası, Yalçın Rzazadə adı. Nə çətinlik olanda zəhər, yəni o ataya, anaya güvənmək, ata, ana dünyanı dəyişəndən sonra insan böyüyür və həm də yetimləşir. Həm də yetim qalır. Yaşan, axar, mənə səhnəyə yəni gəlməyimə Yalçın mənim, mən 8 il Yalçın mənim tələbəsi olmuşam. 2 il mənim sinifinə qəbul eləmədi. Mən isə o çətinlikləri bilib, bəli. Mən sinifinə qəbul eləmədi, çünki bilirdi ki, bir gün Yalçın mənim olmayanda mənə çox çətin olacaq. Mən dönə bir efirdə dedim, bir söz vurğuladım ki, vaxtında Yalçın mənimi 100 metrdən görüb, qaça-qaça gəlib əlini öpən insanlar, bugünkü gün Yalçın mənim haqqında veriliş olanda telefonu qaldırmırlar. Təəssüf. Yəni, belə insanlar da var, bəli. Təəssüf, razıyam. Eyni ilə, məsələn, mən səndən razıyam. Mən o insanların adını çəkib buradan biabır eləmək istəmirəm. Reklamlara keçirik. Çox, ona görə mən bu məqamlara istədim toxunam. Əslində, yenə deyirəm, bəzən sağlığında qiymət verə bilmirik insanlara. Tək Medicare klinikasının kardiologiya şöbəsində tibbin ən son nailiyyətlərindən istifadə olunur. Şöbədə ürək-damar xəstəliklərinin diaqnostikası üçün ən yüksək dəqiqliyə malik VID-7 cihazından istifadə etməklə rəngli Doppler, ekokardiologiya müayinəsi aparılır. Eləcə də Medicare klinikasında kompüterli elektrokardiografiya, Holter, eko və digər müayinə metodları da var. 25 illik təcrübəyə malik olan tanınmış həkim, kardioloq Elman Mürsəlov sizin bütün kardioloji problemlərinizin həllində yardımcı olmağa hazırdır. Şöbənin həkimləri tərəfindən miokard infarktı, kardiya, arterial hipertoniya üzrə çatışmazlıq, aritmiya və xəstəliklərin müayinə və müalicəsi aparılır. Özünüzün və yaxınlarınızın sağlamlığını Medicare klinikasına etibar eləyin. Ünvan Sabunçu qəsəbəsi, Əsildar Məmədəliyev küçəsi 5. Telefon 012-450-32-91-055-215-97-44. Bizim ev mebel mərkəzinin və Medicare klinikasının sponsorluğu ilə olduğu kimi rövşanə ilə davam edir. Bir olardı söylediğimiz sözümüz, bir gülerdi yüreğimiz gözümüz.
yar bir şimşek mi? Ömrümden keçkinen, keçkinen, keçkinen sen ya. Fesiller azandı, gönüller uzandı, seven taş azandı, besmen. Neynim neynim gel, taleyim gel, sen beni kurtar bu icralarından. Biz tamaşa elədik, duetlerinden dinledik. Flora xanım Kərimova ilə ifası çox möhtəşəm, çox gözəl. Deyirəm doğrudan səmimi. Bu səslərdən bu insanlarda şəxsiyyət idilər. Özlərinə necə hörmət eləyirdilər. Özlərini səhnədə aparmağı. Və biz keçmişimizə dayanıb musiqimizi istəyirik ki, inkişaf etdirək. Amma bugünkü musiqimiz həmişə deyirəm, yenə də deyəcəm, uçurum qarşısındadır. İndi düzdür, belişə uyğun olmasa da bir ideyam var mənim. Prodüserim olur aradakı. Efirə meymunla çıxım, canlı meymunla. Yəni ki, soruşsalar niyə ondan çıxırsan, deyim mən onu onun elədiyini bacarmıram. Amma mən ifamı eləyim, o da öz işini görsün. Bəlkə onda reyting verir. Sən gələn və mən özümə gətirəm. Sağdın, pulsuz verdim bu ideyanı, kimsə eləsin. Amma mən özümə sıxışdırıram. Elələri var ki, meymunu gətirməyə ehtiyac yoxdur, əzizim. Zaur, ehtiyac yoxdur elə özləri. Mən eləməli, mən gətirməliyəm. Sən gətir, sən gələn və gətirərsən. Amma artıq eləyə bilmirəm, axı, o tərbiyanı almışım. Anlayıram səni, anlayıram. Yox, ideyanı verdiniz, onu Meymunla ifaçının ikisini bir adam eləyib 100% onu gerçəkləşdirəcəklər. Meymuna ehtiyac qalmayacaq. Mənim bir təklifim var. Bizim xalq olaraq, dövlət olaraq neçə yalçınız azadəmiz var, yəni o səviyyədə neçə yalçınımız olacaq ki, bundan sonra da mən təklif eləyərdim ki, ya Bakıda mı, ya Xudda ilə Lənkəranda mı, yəni adının əbədiləşdirilməsi üçün ən azından yəni mərkəzi küçələrdən birinə, bəli, Yalçın Rızazadənin adı verilsin. Bu yaxınlarda mən Lənkəranda oldum və çox arzulayardım ki, Lənkəranda doğrudan da küçələrdən birinə Yalçın Rızazadənin adı verilsin. Biz jurnalist olaraq, biz bu sadəcə ideyanı təklifdir, və təklifdir sadəcə doğru, olaraq, doğru. Məsləhət olarsa niyə də yox. Yaxın dostlarından biri Baba Vəziroğlu, əməkdar incəsənət xadimi. Ömrünün son illərində Baba Vəziroğlu ilə də onun söhbətləri olmuşdu, bəlkə heç kimsəyə demədiyi bir sirri olmuşdu. Bizim müxbirimiz Baba Vəziroğlu'dan müsahibə alıb, gəlin ona tamaşa eləyək, buyurun. Bu səfər sənətkar haqqında onun həm sənət yoldaşı, həm də əziz dostlarından biri, əməkdar incəsənət xadimi, şair Baba Vəziroğlu öz xatirələrini bölüşdü. Şair Yalçın Rızazadənin ölmədən öncə dediyi son cümləsini olduğu kimi tamaşaçılar üçün açıqladı. Hər kəsə nəsib olmur ki, ömrün o son kərpici düşəndə Yalçın kimi son nəfəsində desin ki, mən necə də qoşqaqdım. Yəni son cümləsi mənim əziz dostum, unutulmaz dostum Yalçının cümləsi, mən necə də qoşqaqdım. Sanki bütün ömür gəlib kino lenti kimi gözünün qarşısında dayanıb, başı üstündə üç igid oğlanını görüb və keçdiyi həyat yaracılı yoluna sanki bir anlıq nəzər salıb və bu qənaətə gəlib ki, mən doğruluğum ki, xoşbaxtım. Bax, ömrünün son kərpiz düşmək hər insanın qismətidir. Amma bu sözü demək hər insana, hər sənətkara nəsib olur. Baba müəllimin xatirələrini eşitdik, dinlədik xatirələrini. Yalçın müəllim mənim efirimdə intiqam çox olub, çox. Yəni, çox olub mənim efirimdə və bizim doğrudan o qədər gözəl mehriban münasibətimiz var. Xatirimə gəlir bir dəfə İstanbulda, Taksimdə, Taksim, məşhur o Taksim küçəsində. Biz tam təsadüfən deyir də, insanlar dağ-dağa rast gəlməz, insan-insana rast gəlir. Təsadüfən rastlaşdıq. Yadımda qırmızı rəngdə gödəkçə geymişdi. Başında da belə bu kepka deyək də, kepkası var idi, hə? Və biz rastlaşdıq, o qədər mehriban görüşdük. Ay Yalçın müəllim, siz burada nə yaxşı, ay Rövşan, sən burada. Və bir yarım saatə qədər ayaqda belə qaldıq, bir söhbət elədik. O qədər pozitiv, bilmirəm, müalicəyəmi, bəlkə bir yoxlanışamı gəlmişdi, deyəsən. Tək deyildi, xanımı da yanındaydı. Xanımı ilə bir yerdəydi və biz yarım saat söhbət elədik. O qədər pozitiv, o qədər, mən o adamdan giley güzar eşitmədim. Ona görə bu səs yazısını eşidəndə mənə belə gəldi ki, görün insan hansı həddə çatıb ki, Yalçın müəllim gələ elədi. Amma bir şey deyim, bir maraqlı bir fakt deyəcəm. Bunu eşitmiş olarsınız. Bir dəfə çəkilişə gedirmiş deyəsən. Payız qış ayları, nəsə belə yağışlı, çiskinli hava. Şüşə biraz açıq olub.
bir cavan oğlan. Bildin neden ne diyeceğim? Danış danış. Bir cavan oğlan gelip yanından geçende o başka bir maşından o su onun koluna böyle dökülür. İndi Yalçın müəllim yani ışıqla işarə verir ki, yani dayan heç olmasa bir üzrxahlıq elə də. Aha. Yani çəkilişin belə eldiliyindən desək başını bırakır. Həmin adamı gedir, yani maşından da gedir düz həyətə qədər. Yani sonrasında İrmançıydı da təsəvvür edirəm. Güclü bir yani, adam idi. Bir şey tutmuşdu Yalçın müəllim. Karate ilə məşğul olur. Yani döyür də o adamı. Yani, qısası döyür əməli başdı. Mətə sevdiyi yeməklər var idi mi? Bax, mətbəxtdə nəyi sevirdi? Çünki belə maşallah canlı, cüssəli bir insandı. Maşallah da deyirik, Allah nə bilim, torpağa səs aparmasın. Allah o dünyasını versin. Böyle. Amma Yalçın müəllimin fərqli üz cizgiləri var idi. Yəni bizim kişilərin üz tipajından fərqli idi də. Yalçın onun 70-ci illərdəki görünüşünə çox oxşuyur. Çox, çox. Mətin çox oxşuyur Yalçın müəllimə. Mətin torpağı sanı yaşasın, çox bənzərdi. Canlı cüssəli idi. Mətbəxə xüsusi simpatiyası, marağı var idi. O çox, bəli, o çox dəniz məhsullarını çox sevərdi. Balığı sevirdi. Balığı, bəli. Bu insana səhər, günorta, axşam balığı versən, yorulmazdı o yeməkdən. Xüsusi tələb eləyirdimi, məsələn, həyat yoldaşından ki, bugün bunu bişirəcəksən, mən bunu yemək istəyirəm. Bəli, əlbəttə. Yalçın müəllimin bir xəsiyyəti var idi. O ürəyi istəmədi yemək olsaydı, bu həftələr ac qalardı, o yeməyə toxunmazdı. Əslən lənkəranlı idi. Lənkəran əhlinin ən çox sevdiyi yemək ləvəngi. Balıq ləvəngisi, sonra çölmə deyirlər. Bilmirəm, onu bişirirlər sizin evdə. O lənkərə çölmə, o ləvənginin biraz daha, belə, necə deyim, quru variantı yoxdur, sulu variantı, sulu yeməkdir. Çölmə, sonra ləvəngi, nə bilim, cürəbəcür. Ləvərüvə. Ləvərüvə. Belə bir dəfə dedim, o nədir Yalçın müəllim? Dedi, sən onu bilməzsən, dedi. O deyir, balığın içalatından xüsusi qızartma bir şeydir. O deyir, yeməklərin şahıdır. Xoşlayırdı. Yəni ki, belə şeylər var. Özdə bilirdi ki, Lənkərana gedən yolda harada o tez-tez gedirdim orada. Lənkərana. Gedirdi. Bəli, var idim orada, yəni qohum əqrabası, bəlkə Məzarstana gedirdi, valideynlər orada mı dəfn olunmuşdu? Yalçın müəllim, inanırsa son nəfəsinə görə anasının adı gələndə, mənim nənəmin adı gələndə uşaq kimi ağlayırdı. Və onun üçün imkan olduqca tez-tez çalışır, oraya geçsin, ziyarət eləsin. Amma Cənub cəmaatı da sağ olsun, Lənkəran cəmaatı da sağ olsun, onu çox, belə desək, sözün əsl mənasında urvatla, hörmətlə dəfnədilər. Hətta rayonun mən bildiyim qədər icra başçısı da oradaydı. Bəli, gəldi. Mən, yəni, bu çox, doğrudan da... İcazənizlə, mən istərdim bizim ailəmiz adından. Yalçın mənim bildiyiniz kimi il yarım, bir il Türkiyədə müalicə oldu və çətin vəziyyətdə bizim dövlət başçımız Cənab İlham Əliyev və birinci xanımız Mehriban xanım Əliyeva, onların dəstəyinə Heydər Əliyev fondu öz üzərinə götürür Yalçın müəllim müalicəsinə. Və Yalçın müəllim hətta Türkiyə çatanda hər həkim onu öz üzərinə götürmürdü. Bir il orada müalicə aldı və Yalçın müəllimin son mənzilə kimi Mehriban xanımın nəzarəti altında oldu. Və biz Yalçın müəllim il yarım bizim yanımızda olduysa, bəli, biz məhz onlara minnətdarıq və öz adımızdan onlara təşəkkürümüzü bildiririk. Bildiyiniz kimi çox böyük dövlətlər var ki, orada sənətkara, yəni çox fikir vermirlər. Orada da böyük sənətkarlar var. Amma Azərbaycanın, yəni Yalçın müəllimə son mənzilə kimi... Xüsusi diqqət və təbii oldu, ki, bəli. Görürsünüz, yəni dövlət tərəfindən olan diqqət, qayğı... Bəli. Yenə var olsunlar, doğrudan da. Zahar, mən çox istəyirəm sən o canlı bir balaca Yalçın müəllimin çox sevimli, çox gözəl bir mahnısı var. Çox az-az eşidilən bir mahnısı. Mən onu ifa etdim o zaman Heydər Əliyev adına sarayda. Dostum Ramil Qasımovun təklifinlə çox sağ olsun mənə belə bir açdı məndə bu şeyi. Yəni çox gözəl bir mahnıdır. Dünya bir nəğmə idi, dünya bir nağıl idi. Elə bil yer üzündə bir tifil də yox idi. Elə bil hər tərəfdən gül qoxusu gəlirdi. Analar şərəfinə mahnılar yüksəlirdi. Bütün aləm elə bil bu lövhəyə dalırdı. Bir ana qucağında bir körpə aparırdı. Bu mahnını mən anadan olanda yazılmışdı, bəli. Zarifa ilə, dayanma Zahur, ay nə gözəldir. Çox gözəl mahnı. Bu mahnını mən bir dəfə oxudum və bu mənim üçün çox, yəni elə mahnılar var ki, o insanın həyatında, yəni bir yerə gedir. Hələ sözlərə fikir verir. Sözlərə baxın. Bəli, bəli. Nəqaratı bir dəfə ilə, Zahur, çox xahiş eləyirəm. Bütün aləm elə bil, bu lövhəyə dalır.
körpe aparırdı. Alkış. Zaur, ifanı alkış. Yalçınıza zade ruhuna alkış ve ehtiram. Bir müddet İncesanat Üniversitesi'nde müəllimlik təcrübəsi keçdim. Yalçı müəllim, Allah rəhmət eləsin, SPS-də çəkilişdə görüşdük. Mənə qayıtdı ki, bəs sən niyə getdin bizdən də? Deyirəm, mən hiç özüm başa düşmədim, nə baş verdi. Orada biraz o zamanlar, indi yaxşı, çox şükürlər olsun ki, İncəsənət Üniversitesinin çox gözəl kollektivi, rəhbərliyi var. O zaman biraz orada... Oradan özü də uzaqlaşmışdı. Özü də əziyyət çəkirdi orada. Bilirsiniz, orada ki, indi amma şükürlər olsun ki, çox yaxşıdır. Amma Yalçın müəllimin orada kafedra müdürü olmağı çox böyük uğur idi. Azərbaycan vokal məktəbi... Oradan da haqsızlıq gördü, getdi. O heç də, o heç, o normal bir şeydir. Yani, o zamanlar... Qurduğu kafedraydı, onun özü yaratmışdı. Orada da haksızlık gördü ve getdi. Ama indi bugünkü günde İncəsənət Üniversitesi'nin çok güzel kolektivi ve rehberliği var. Ben teşekkür ederim. Hatta ben imtihanımın birinde Zahri Bey'di. Biz görüşmüşük. Bəli. İlk defa orada görüştük Mətin Bey'le. Sizin kimi ben de təəccübləndim ki, ne güzel böyle övladı, vokalist övladı, vokalçı övladı var ama adamda terbiye bak. Aha. Bizim de valideynler öyle olub. Məni ömür boyu musiqiyle yoğurublar valideynlerim ama hiç vaxt tərifləmiyiblər məni heç kimi. Mən elə pis olurdum ki, mənim valideynim hiç vaxt demirdi ki, bu gör nə gözəl oxuyur. Biz o tərbiyə ilə böyümüşük. Həmişə belə bilirsiniz qorxu içində böyümüşük sanki. Amma indiki uşaqları məsələn elə tərif eləyir məsələn. İstedadı olmayanı salır yanına gəlir. İstedadı olan olsun. Özü bilir ha sənəti. Görür ki övladının yoxdur da sənəti. Mənim başım çəkim utanıram hə. Üzümüzdən keçmir. İntiqam yəqin sənin də başına gəlib. Bəli, bəli, bəli. Valideynlərimizin əllərindən öpürəm. Allah Yalçın müəllimə də rəhmət eləsin. O da bizim musiqi valideynimizdir, sənət valideynimizdir. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Ruhu şad olsun. Yad eləyirik. Tərbiyələrə görə təşəkkür edirəm. Əlbəttə ki. Bu tərbiyəyə görə təşəkkür edirəm. Özü çünki tərbiyəli insan idi. İnsan tərbiyəsinə baxın bir dənə qarşı tərəfdən. Mətin, ən çox sevdiyi mahnı bayaq dedin, toy... Oğul toy adlanırdı. Bəli, 70-ci illərdə Bəxtiyar və Əbzədə sözlərini Yalçın müəllimə təqdim eləmişdi. Sənin ifa etməyini istəyirdi o mahnını. Bəli, mən ifa etməyimi istəyirdim. Özü ifa edibmi o mahnını? O mahnı bəli, özü ifa edir və mən mahnıda Yalçın müəllimin səsini mən eşitmək istəyirəm. Böyük məmnuniyyətlə. Hoş gəlib təzə gəlin, gəlməsin gözə gəlin, can deyib can eşidək, qədəmləri tutanlarım. Sleep.
Metin, çok sağ ol Əzizim. Çok teşekkür ederim. Çok qəşəng ifa elədi. Doğrudan intiqam mənimdir. Çok şirin, çok, səmimi, çok... güzel sözleri var mahnının. Ya, çok ben özü elə xeyir dua verim ki, bu mahnını oxu. Bilib də bax, hansı mahnını bilmək lazımdır. Əslində, Rəşad Əfəndi, bu mahnının sözlərini yazan görün, nə böyük insan olub. Bəxtəri Vəbzədə olub. Musiqisini Öktay Rəcabov yazıb yani. Allah rəhmət eləsin, böyük sənətkarlara və böyük sənətkarları incitmək olmaz, xatirlərinə dəymək olmaz. Yəni, musiqi tariximizdə imzası olan, adı olan kəsləri küstürmək olmaz. Sağlığında, təbii ki, sağlığında qiymət verilməlidir. Bizim Ev Mebel Şəhəri sponsorlarımızdan biridir. Təşəkkürümüz var Bizim Ev Mebel Şəhərinə. Bakı Sumqayıt şosesinin 7-ci kilometrində Riyad Ticaret Mərkəzində yerləşən Bizim Ev Mebel Şəhəri nəinki Azərbaycanda, Qafqazda ən böyük mebel kompleksidir. Bizim Ev Mebel Şəhəri 100-dən çox brend mağazası bazasını özündə birləşdirən çeşit çoxluğuna görə bənzərsiz ticarət məkanıdır. Bizim Ev Mebel Şəhərində yumuşaq, yemək, yataq, gənc, mətbəx, ofis mebelləri satılmaqdadır. Alıcılara xidmət göstərən mağazalarda avantqard, klassik, modern üslubda ən son dəbli mebellər təklif olunur. Hər birinizin büdcəsinə və zövqünə uyğun olan mebel dəstlərini bu məkanda əldə edə bilərsiniz. Bizim Ev Mebel Şəhərinə tələsin. Ünvan Bakı Sumqayıt şosesi 7-ci kilometr Riyad Ticaret Mərkəzi. Telefon Ulduz 51-15. Bizim Ev Mebel Mərkəzinin və Medikeya Klinikasının sponsorluğu ilə olduğu kimi rövşanə ilə davam edir. Əzizim baxdı yarım, baxdımın tatlı yarım. Əzizim baxdı yarım, baxdımın tatlı yarım. Üzündə göz izi var, sənə kim baxdı yarım. Üzündə göz izi var, sənə kim baxdı yarım. Baktı, baktı, sana kim baktı yarım? Baktı, baktı, sana kim baktı yarım? Gün Keçdi filmindən yenə ssenarisi Anara ait olan Gün Keçdi filmindən Yalçın Rzazadənin ifası. Möhtəşəm və əfsanə bir ifa. Azərbaycan musiqisi, Azərbaycan kinematografiyası durduqca Yalçın Rzazadə səsi yaşayacaq. Və inanın ki, o filmlərdən ki, oradakı Yalçın Rzazadə ifa eləyib, digər, məsələn, Flora Xanımın da ifası var. Çox azdır da belə sənətkarların ki, soundtrackləri var filmlərdə. Yalçın Rzazadə ifasını həmin filmlərdən biz çıxartsaq, o filmlərin dadı duzu qaçar. Bir anlıq təsəvvür eləyin Dədə Qorqud. Dədə Qorqud filmini... Yalçın Rzazadənin ifası olmadan təsəvvür eləyə bilərik. Mən təsəvvür eləyə bilmirəm. Mümkün deyil. Baladadaş da həmçinin. Bəli. Bu filmdə həmçinin. Nə bilim, ümumiyyətlə də estrada sənətində 70-cilərdə bir böyük bir boşluq olur da, yəni bu adamın yaradıcılığı olmasa. Filmin bütünlüklə həm dadı duzu, həm də filmin birisi tamaşaçıya sevdirən onun o soundtrackləridir. İndi bəlkə cəmaq düşünür ki, rəhmətə gedəndən sonra danışırsınız. Yox, mən öz adımdan deyə bilərəm. Yəni, rahatdır ürəyim, vicdanım da rahatdır ki, sağlığında dəfələrlə, belə deyək, hətta 10 gündən bir, həftədə bir dəfə yəni yadımıza salmışıq, zəng eləmişik, səhhəti ilə maraqlanmışıq. Yəni, amma bilirəm də, gələn həftədən indi elə aparacaqlar onu yada salacaqlar ki, yəni Yalçın Rzazadənin ömründə həyatda canlı görməyiblər. Heç görməyiblər, heç salam verməyiblər. Hə, bu o kişi oxuyandı deyəsən. Desən ki, mahnısının adını çək, xəbərləri yoxdur. Valla, məni tanıyanlar intiqam, sən də bilirsən, uzun illərdir bir-birimizi tanıyırıq. Sənətkardırsa, mən onun sənəti qarşısında baş ayıram. O sənətkara mənim dilim çürüyər ki, çönüm, nə isə biz. Yox, o adamın sənəti yoxdur, lap istəyir kim olsun, kiminsə hesabına səhnədə gəlib atı oynatır, amma bu adamın sənəti yoxdursa və mən özümü zövqlü jurnalist hesab eləyirəm. Onun sənəti yoxsa, mən bilirəm, ha gəlsin desin ki, yarım metrə gətirib titullarımı say. Ha, Kleopatra olsun. Saçını oradan bu başa, məsələn dedim, ha, Kleopatralar, indi Kleopatralar üstümə hücum çəkməsinlər, məsələn dedim. Səhnənin o başından bu başına çığıra-çığıra gəlib saçını yelə verənlər həmişə deyirəm, məsələn deyirəm. Amma, yəni, sənətkar qarşısında baş əyirəm. Və Yalçın Rzazadə də sənəti qarşısında baş əylən şəxsiyyətlərdəndir. Yalçın müəllim arədə veriliş aparandan sizə aparacaq. Ən azından Yalçın müəllimə tanış olmalıdır. Şükür Allah, siz illərlə mənim yadımda qalır ki, 2007-dən 2008-dən hələ mənim yadımda qalanları mənim. Yox, hələ çox da. Mən Space televiziyasına 2000-ci ildə gəlmişdim. 2000-ci illərdən. Ünsiyyətdaşım da olanı deyirəm. 11 il bu televiziyada yəni əvvəl... Yalçın müəllim ünsiyyətdə olmuşsunuz. Yalçın müəllim nə qədər verilişlər siz aparmışsınız? Çox, çox. Bəli, onun üçün sizin üçün
Meyli Gaga çok benim rahat olmadı. Benim ona hususi bir simpatiyam vardı. Ya çünkü ben çok ama ciddi bir insanıydım. Ama siz tek değilsiniz. Yani kadınların herkesin yani ben bir kadın olarak ona o kadar medeni, o kadar hanıma yakınlaşmağı, o kadar hoş, üzü güler bir insandı. Hemşe de görüşende böyle elimden tuturdu ki, Ruşan çıkıyor, sen necesin? Böyle o kadar böyle hoş hoş danışırdı. Ben bilirim ki intikam. Yəqin ki benim gibi çok kadınlar var ki Yalçın Məlimə xüsusi simpatiyası olur. Böyle onu deyirdim, bəli olub. İndi ad falan çəkməyinə gerek yoxdur. Ama xüsusən 70-80-ci illərdə pərəstişkar ordusu deyək də ona. Təzə geyim, təzə libasda. Yeni, göz yeni bir dəb görür, yeni bir səs, yeni bir sima. Nə bilim, və yeni yəni, bir enerji. Və, enerji ötürür yəni, adam ya. Belə deyək də. Yəqin ki, indi Yalçın düzdür, mən bilən son beşik evladıdır. Mətin, bəli. Yəni, bəzi şeylər etsə o da mənim kimi, onun da yadına düşməz, çünki yaş baxımından. Amma böyük qardaşlarını yəqin, belə deyə, yadına düşər. Mən Dədə Qorqud filmində yenə ona gətirirəm. O qədər oradakı sevgini insana ötürür o ifaçılığı ilə. Üzünü görmədən belə səsə vurulursan, səsi sevirsən. O insanın kim olduğu artıq sənin fantaziyandadır. Sən özün yaradırsan o obrazı. Amma sən o səsə vurulursan. Rəhmət eləsin. Rəhmətli Rəşid Bey Bıtımın yoldaşı Ceyran xanım. Allah onu rəhmət eləsin. Papa həmişə deyirdi, po xarakteru musulmanin, po kulturi fransız. Allah rəhmət eləsin hər ikisinə. İqbal müəllim, 20 ilə yaxın dostluq eləmişsiniz. Yol yoldaşı olmuşsunuz. Deyir ki, insanı tanıyanda həm də onunla gələ yol yoldaşı olasan. Sənətkar kimi, şəxsiyyət kimi öz yerin. Həm də bir yol yoldaşı dostluğu ayrı bir kateqoriyadır ya. Süfrə dostu ola bilərsən, həm söhbət ola bilərsən. Yol yoldaşı təyyarədə yola çıxasan, qatarda yola gedəsən, xaricdə səfərdə olasan. Olub mu belə bir? Bizdə açığı, yəni nə təyyarədə, nə qatarda, ancaq maşınla çox rayonlara gedmişik də. Bir yerdə olmuş o da, yəni orada da yol yoldaşlığı bilinir. Çünki biz bir də görürsünüz, iki gün, üç gün ayrılırdıq. Əsl dostluğu da orada görsənirdi. Doğrudan da bu misal elə belə misaldır. Səxavətli adam idi mi? Çox. Əl açıq idi mi? Əl açıq idi, həssas idi, kövrək idi. Onun, mən hər dəfə yolda istəməzdim ki, o bir kasıb adamı görsün və yaxud da əzilən adam görsün. O, onun ürəyinə salınıb bir neçə gün elə zəng eləyərdi ki, gördün o necə bir ağır vəziyyətdə idi. O mənə bir dəfə özünün səfərindən, Hindistan səfərindən danışdı. Dedi, Racın evindəyik. Racın da evində deyir, hər şey qızıl suyunda, bəzi qablar qızıl. Deyir, mən də belə baxıram Sovet dövrüdə. O necə icazə verilib, necə gedib hansı qastroldan. Deyir, hasarın o tərəfinə deyir, maşından çıxanda gördük ki, dilənçilər və bir adam artıq zaten ölüb. Zaten Hindistan elə bir İnanın ölkədir. İnanın ki, onun mənə həmişə danışırdı ki, orada o adam ölmüş deyə. Yəni ki, bu adam çox belə həssas, çox belə... Mən onu qoruyurduq biz onu, belə şeylər danışmıyorduk. Kövrək insanıydı. Ağladığı olmuşdu yanınızda. Olur. Bəzən insan zəif də olur, bəzən. Amma xəstəliklə bağlı, mən bayaq o eşitdim, o heç vaxt. İlk dəfə xəstəliyini biləndə, bilmirəm, yəni ki, sizinlə bölü, siz bildiniz. Nə hisslər keçirdi? Yəni, qorxdu mu, ölümü gözünün qarşısına mı gətirdi? Yox, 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 qətiyyən. Yox. O öz şübhəli deyildi. Biz onu Kaspar balinitsasına aparanda belə, biz deyirdik ki, orada balaca bir əməliyyat da burada olunacaq. Amma sonradan MRT-lər olundu, aşkar olunanda... Orxan artıq bu məsələlərin, o ikinci oğlu, ortancıl oğlu, bütün bu prosesləri Orxan götürdü üzərinə və sağ olsun, axıra kimi də ona bildirmədi ki, nə də malicə olmuşsan, nələr almışsan. Biz inanın ki, bir üç gün qabaq, mən onunla danışanda, dedi, elə xoşlayıram duzlu şeylər yeməyə, mən də bilirəm, olmaz. Deyirəm, Yalçın müəllim, nə danışırsan, nə duzdur, bu səni müəyyən problemlər yaradır. Yox deyir, belə acığına deyir, yiyəcəm. O bilmirdi. Rəşadə xanım, Yalçın mənim dünyasını dəyişməni 3 saat əvvəl onu dondurma xoşdurdu. Buz kimi olur belə, buzdur. Mən qaçdım mağazından, son nəfə 3 saat əvvəl onu dondurmanı datdı. Ay. O deyir ki, övlad valideynin istədiyini ölüm anındakı gətirəndə, mən özüm yaşamışam o şeylər, ona görə deyirəm. Valideyn o içdən bir dua eləyir övlada. Bax, sanki Allah eşidir onu ki, o qədər içdən doyulur ki, o istədi. Çünki xəstə olanda istədiyini vermirlər axı bəzən. O olmaz, bu olmaz, böyük o olmazlar. Olmazlar incidir adamı, daha da ömrü qısaldır olmazlar. Böyük sənətkarımız, müəllimim Ağa Kərim Kərimov yadıma düşdü, əməkdar artist, operanın bas səsi. Bəli, bəli.
Deyirsiniz doğma, o mənə o qədər doğma insan idi ki, yəni mən onun ayaqqabılarını çıxartdım, gözümüzün qabağında imtihanda dünyasını dəyişdi, elə zalın qarşısında. Hmm. Yəni siz inanın ki, yəni fərqi yoxdur. Yəni Allah rəhmət eləsin, övlad başqa, bəli, övlad başqa cür yanaşır. Amma müəllim, sənətkarın getməyi, bir alimin getməyi, yəni nə qədər, yəni şəhidin, bilirsiniz də qanına bərabər. Ona görə bu çox fərq etmir, yəni müəllimdir, valideyndir, yəni. Yalçın Rzazadə təkcə evdən getmədi. Yalçın Rzazadə eldən getdi. Yalçın Rzazadə məndən getdi, səndən getdi, sizdən getdi. Yalçın Rzazadə kimi sənətkarlar 100 ildə bir dəfə yetişir. Yalçın Rzazadə kimi səslər bizim musiqimizə 100 ildə bir dəfə gəlir. Yəni mən gənc nəsil təəssüf eləyirəm. Mən bizim doğrudan gözəl gənclərimiz, istedadlı gənclərimiz də var. Amma bəzi elə gənclər var ki, tanımırlar, dinləmirlər, qulaq asmırlar. Rəşid Beybutovu tanımır. O gün bir adını çəkməcəm, universitetə təklif almışdım. Getdim müəllim kimi nəsə, indi hələ danışıqlar gedir. Dedi adın nədir uşaqdan sonra? Dedi Bəxtiyar adım. Dedi Bəxtiyar filminə baxmısan? Dedi yox, o nə filmdir belə. Bax, vokal dərsinə adam gəlib vokal öyrənməyə. Bilirsiniz nə təri? Bu Bəxtiyar filmini tanımır. Yəni mən onların günahıdır. Mən yox, o niyə gəlib ora? Onda oxumağa getməsin, sənətə getməsin. Televiziyaların günahıdır. Kinoları bayramda verir. Yox, Bəxtiyar filmini necə? Yox, heç yox. Bəxtiyar filmini həddindən artıq çox verirlər. Çox verirlər, amma bilirsiniz bu təkcə valideynin də intiqam, bilirsən bu artıq zamanənin problemidir. Ayrı cür yetişir uşaqlar. Vallahi ayrı cür. Bəlkə sabah siz də övladlarınıza o Bəxtiyar filmini sevdirə bilməyəcəksiniz. Çünki onlar artıq dünya gəlib olur. Yox, o genetika ilə olur. Onu yenə üzr istəyirəm övladım. Ancaq Çiburaşkaya baxır. Yaxşı multifilm, insanpərvər multifilm. Mən ona deməmişəm, bax ona. O genetika ilə olur. Yaxşı ki, bizdə bu genetika var, çox şükürlər olsun. Sözü vurğulamaq istəyərdim. Bir çox sənətkarlar rəhmətə gəldi. Orada kommentari deyirlər, xoş sözlü yazılır, nəm biraz yaraşmıyor sözler deyil, yazırlar. İnanırsınız Yalçın müəllim barədə. Heç vaxt. Bir mənalı yaxşı, yaxşı bir şeyler yazılmış. Mən görmədim ki, mən səhifəmdə o qədər mənə dəstək oldu. Yalçın Rzazadənin son günlərində hansı sənətkarlar gəldi baş çəkdi? Kimlər axtardılar? Və yaxud kimisə gözləyirdim o insan gəlmədi. Xeyr, deməzdim kimisə gözləyirdim. Yox, deyin, çəkməsi bir şey yoxdur. Məsələn, məsələn, Flora xanım zəng eləyirdimi Yalçın Rzazadəyə? Axtarırdım onu. Çünki onlar uzun illər bərabər sənət yolu keçiblər. O, İqbal müəllim yəqin bilər. Flora xanım da zəng eləyirdi. Faiq Sücəddinov da tez-tez zəng. Bəli, bəli. Ədalət Şükürov əməkdar artistimiz. Siyavuş Kərimi də bir dəfə hətta onunla bir saat danışdığını mənə izah dedi, heç gözləmirdim. Yəni ki, ağır vəziyyətləri idi. Dedim, burada İqbal müəllim, kimdən zəng gözləyirdi? Kimin onu axtarmasını istəyirdi, amma o adam gəlmədi? Axtarmadı. Gözü yolda qaldı mı Yalçın Rzazadənin? Rövşana xanım, konkret bir belə bir adam yoxdu. Hamıdan diqqət istəyirdi. Dostu kim idi bəs? Dostları... Yox, yəni, aydın məsələdir. Başqa dostu kim idi? Baba müəllimlə möhkəm dostu idi. Baba Vəziroğlu idi. Baba Vəziroğlu ona böyüdə, xəstələnəndə ilk dəfə baba müəllim zəng elədi, Kaspara apardıq, özü gəldi ora. Yəni ki, İfaçılardan var idi mi sənət adamlarından dostu? Qafalı adam olur. Belə çox yaxın. Nə kiməsə yaxın olmazdı, nə də kiməsə çox yaxın buraxmazdı. Dostu da, ailəsinə baxın, bağlı yəni, çox, hə, belə qafalı adam idi. Öz ailəsinə, övladlarına, ölümünə qədər övladlarını sevirdi. Yəni, bu həmişə deyirdim ki, bu qədər sevgi olmaz. Deyirdi, yox, mən onlarla nəfəs alamıyor. Mətin razı idi mi üç övladın tutduğu mövqeydən, onların işindən, peşəsindən? Çox razı idi. Çox razı idi. Digər qardaşları nə işlə məşğuldu? Ortancıl qardaşım tamaşada çalışır. Aha, gömrük. Gömrükdə çalışır. Və böyük qardaşım da öz şəxsi biznesi var. Aha, şəxsi biznesi var. Yəni, onları istədiyi kimi görə bildi övladlarına. Bəli, ən azından narazı getmədi o övladlarından. O... Nəvələri, neçə nəvəsi var? İki nəvəsi var. İki nəvəsi var, Allah qorusun, Allah saxlasın. Tural və Balaca Yalçın, iki nəvəsi var. Ay, Allah saxlasın. Allah saxlasın. Bir statistik bir şey də deyim. Bilmirəm, Azərbaycanda neçə sənətkar bu qədər ölkədə olub. Olubsa da çox az, yəni barmaq sayı 3-4 nəfər ola bilər. 68 bildiyim qədər bizim söhbətimizdə var idi. 68 ölkədə səhnəyə çıxıb Azərbaycan adından. Bəli. Laskala teatrına kimi belə qeyb çıxıb. Bildiyim qədər Maqamayevdən sonra ilk Azərbaycanlı... Şəkillər də var. Bəli? Şəkil də var, o şəkil var. Yəni, Müslüm Maqamayevdən sonra ilk Azərbaycanlıdır ki, bəli, Laskala'da. O ilk Azərbaycanlıdır ki... Amma 68 ölkə bu dünyanın üçdə biri deməkdir. Çox üzr istəyirəm, o ilk insandır ki, Laskala teatrında Azərbaycan dilində ifa elədi. Yəni, öz musiqimizi
İtalyanlara özdürümüzü təqdim edelim. Məşhur tələbələrindən kim var Yalçın Zazadənin? Çünki tələbə yetişdirmək özü də bir ayrıca, bir var ümumi dərs deyirsən, yəni aydın məsələdir ki, kafedra müdürüydü, çoxdur tələbə. Amma məsələn, bir məşhur tələbəsi varmı ki, deyək ki, bu ifaçını Yalçın Rzazadə yetişdirib? Çoxdur tələbəsi. Elementarın elə tanımış müğənnilərdən də çox insanlar gəlibdir onun dərslərinə. Yəni, dərslərində oturubdur, məsləhət alıblar. Və onu, mən bir söz vurğulamaq istəyərdim. Hər dərsində mən ən yaxşı olanda da həmişə mənə pis deyib. Ay, Mətin, sən pis nəsə oxuya bilmirsən, pisdir, pisdir. Mən çox qırılırım, sonradan vərdiş elədim, öyrəşdim. O deyirdi ki, mən başqalarını deyə bilmərəm. Deyəcək, oğlu otura-otura, mən başqalarını pis deyirəm. Qoyun, mən səni pis deyim, o bursalar eşidəcəklər. Leyla İdrisova, mən çox çalışdım ki, beynimdə canlandırım. Azərbaycanlılardan, bəli, bax, ona həmişə inanırdı, onu yetişdirmişdi. Var idi, bilirsiniz, o pedagoji fəaliyyətə biraz gec başladı. Ona görə də onun yetişdirdikləri hələ bundan sonra şərait... Çox sevdiyim ifalarından biri Əlvida. Və yekunlaşdırırıq yavaş-yavaş və onun elə son ifalarından biri idi deyəsən, demirəm sonuncu idi, amma yeni illərdə oxumuşdu da deyəsən mətin onu. Əlvidanı. Yox, mən bir 10 il olmaz da, elə mi? Yoxsa daha çox olar. Mən onun klipini... 80-ci illər. Onda klip yeni çəkilmişdi. Klip yeni çəkilmişdi. Yeni aranjman olundu. Faik adlı rejissor çəkmişdi. Doğru mu söyləyirəm? Rəşana xanım, çox-çox özür istəyirəm. Mən burada fürsətdən istifadə edib gənc müğənnilərimizə səslənmək istəyirəm ki, Əlvida mahnısını Yalçın Rzazadə oxuyub. Çox xahiş edirəm. Mahnını oxuyanda ilk öncə girsinlər, maraqlansınlar, ilk ifaçısı kim olubdu? Çıxırlar, ifa eləyirlər, heç bilmirəm mahnını kim ifa eləyibdir. Yəni, sonradan ifa eləyənlər adını çəkirlər. Maraqlansınlar, baxsınlar, ilk ifaçısı kim olubdur, onu... Zaur, mən istəyirəm sənə bir yerdə xayiş edirəm və verilişimi yekunlaşdırıq, çünki biz Yalçın Rzazadəyə Əlvida demirik. Çünki onun ruhu hər zaman, onun səsi yaşadıqca, Azərbaycan musiqisi var olduqca Yalçın Rzazadə bizim aramızda olur. Bizim uşaqlarımız o Dədə Qorqud filminə, Gün Keçdi filminə baxdıqca Yalçın Rzazadə yaşayacaq, o uşaqlarımızla bərabər böyüyəcək. O uşaqlarımızın içində, rolunda böyüyəcək. Ən xeyirli bəndə odur ki, özündən sonra nəsil qoyub gedir və ona görə də elə insanlar nə sənətdə ölmür, nə həyatda. Biz Əlvida demirik, əlbəttə ki. Sadəcə Əlvidanı ifa eləyirik. Əziz tamaşaçılar, yavaş-yavaş yekunlaşdırırıq. Bir Zaur və Mətin ifa etsinlər. Sonra sizinlə belə ürəkdən sağ ol deyəcəm. Növbət həftə görüşənə dək söyləyəcəm. Eşkinlə çağlayan illərə Saçını düzdüyüm güllərə Bugündən əzizim dünyada Əlvida deyirəm, Əlvida Bir zaman çarpan ürəkdik bir zaman Çaxan şimşəkdik bir zaman Həyata gərəkdik gəl Bir zaman çarpan ürəkdik bir zaman Çaxan şimşəkdik bir zaman Həyata gərəkdik Əlvida, Əlvida Çox təşəkkür edirəm, çox sağ olun. Ay, təşəkkür edirəm, var olun, çox sağ olun. Buyurun, əyləşin, çox təşəkkür edirəm, var olun. Mən minnətdaram sizə, sağ olun, buyurun, gəldiniz. Biz minnətdarıq dəvətiniz üçün, həm də bu gözəl üçün, çox sağ olun. Sarı köşə, günümüzdən sarı köşə, insanların həm iç dünyasına, həm ruh dünyasına başvururuq. Bu, həftənin dördüncü günləri yayımlanan günlərdən Sarı Köşə adlanır. Yəni, bizim olduğu kimi verilişimizin Sarı Köşə adlanan bir günüdür. Və bugün məhz ölkənin tanınmış ictimai xadimləri, incəsənət dünyasında iz qoyan imzalar, adlar, sənətkarlar, biz onlara həsr eləyəcəyik bugünü. Və növbəti həftə kim olacaq, onu anonslarımızdan biləcəksiniz. Hələlik, mən sizinlə sağollaşıram. İntiqam, əzizim, sənə təşəkkür eləyirəm. Çox minnətdaram gəldin fikirlərini. Mən hesab eləyirəm ki, biz sənlə təşəkkür edirəm.
çox görüşəcəyik. Çünki sən də sənətkarlarla bağlı çox araşdırma aparırsan yazılarında. Mən intiqamı çox istəyirəm, var olsun. Zaur, bilirsən ki, dostumsan, əzizimsən. Siz də elə mənim ilk addımlarında Space-in o vaxtı. Mən öyrəşmişəm. Zaurun yaşı bilsəniz. Mən dinozavram. Elə mən də. Məni bığlı saqqallı kişilər görür uşağa. Biz uşağıydıq, sizə efirdə baxırdıq. Ürəyinizin, qəlbinizin gözəlliyi və dürüstlüyü, düz sözlüyünüz. Təşəkkür edirəm. Var olun, sağ olun. Mətin əzizim, uğurlar sənə. Təşəkkür edirəm. Yolun açıq olsun. Uşağa, mən sizə təşəkkürümü bildirirəm. Sizin bu peşəkarlığınıza görə. Valla, bu verilişi hazırlamaqda mən sizə təşəkkürümü bildirəm. Minnətdarım. Burada bizi görülür, amma bu boyda komanda çalışır. Onlara təşəkkürümü bildirəm və verilişimiz uğurlu olsun. Çox sağ ol, təşəkkür edirəm və sənə yolunda uğurlar arzu edirəm. Böyük bir şəxsiyyətin oğlusan və o ada layiq iri-iri addımlarla irəli. Təşəkkür edirəm, İqbal bəy. Çox minnətdarım, bugün Yalçın müəllimi xatırladıq. Siz bir dost olaraq ondan bağlı ürək sözlərinizi bizimlə bölüşdünüz. Ruhu şad olsun, ruhu Allaha əmanət olsun, ruhuna ehtiram, məkanı zaten cənnətdir. Belə bir sənətkarın məkanı cənnət olmaya bilməz. Səsi hər zaman qulaqlarımızdadır, gedən cisimdir. Səssə hər zaman bizimlədir. Nə qədər ki, Azərbaycan musiqisi, Azərbaycan incəsənəti var, Yalçın adı da bizimlə bərabər addımlayacaq. Salamat qalın, sabah yenə sizinlə mən görüşəcəm. Rövşan Ağasəf qızı olduğu kimi hər şeyi danışdıq.